2 il öncə qətlə yetirilmiş Emin Səfərovun anası Məlahət Səfərova kanalımıza müraciət edərək Ağır Cinayətlər Məhkəməsinin qərarından şikayətçi olduğunu bildirib. Belə ki, vətəndaşın sözlərinə görə dövlət ittihamçısı tərəfindən barəsində 20 il həbs qəti imkan tədbiri istənilmiş qətildə təqsirkar bilinən Zaur Yusufov Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə bəraət alıb. Cinayət işi ilə bağlı yalnız bir nəfər Həsən Tağıyev 18 il həbs cəzasına məhkum edilib. Ananın iddialarına görə qətil hadisəsində 5 nəfər iştirak edib və onlardan 4-ü azadlıqdadır. Bu isə ədalətli deyil. Eyni zamanda hadisə zamanı ətrafda olan müşahidə kameraları kadrlarının da ona təhvil verilmədiyini bildirən Məlahət Səfərova Azərbaycan xalqından Baş Prokuror Kamran Əliyevdən, Birinci xanım Mehriban Əliyevadan və Prezident İlham Əliyevdən yardım istəyir. Təfərrüatlar video reportajda. Mən Eminin anasıyam, Səfərov Eminin anasıyam, Hacı xanımam. Mənim dünənlər oğlumun prosesi idi. Mənim dünən oğlumun prosesində əvvəl 4 həftə bundan qabaq iddiamçı 2 qatilə hökm oxudu. 2 qatilin hökmündən sonra dünən əli isə hakim getdi, əsas baş qatilə bəraət verdi. Yaxşı, buna bəraət verirsən, nə haqqı əlində tutub bəraət verirsən, sən zavuldan nə aldın mə ağır cinayətlərin sədri. Qoy burada adlarını da oxuyum. Ağır cinayətlərin sədri burada İlham Mahmudov, Faiq Qəniyev, Mirzə Xankişiyev. Bu hakimlər, ey mənim xalqım, mənə diqqətlə qulaq assın. Bu hakimlər çox pul girdilər. Mənim cənab prezidentim deyirdi ki, mənim məmurlarım belə işləyir, mənim məmurlarım belə oldu. Sənin məmurların cənab prezident pulu qanla yatızdırırlar. Mənim balamın qanım pulla aldılar. Qatilə bəraət verir çağırdır. Bu necə ola bilər? Cənab prezident, bir maşında mənim balamı 5 nəfər öldürüb. Bir ailənin 500 binindən heç birini tutmadılar. Bu niyə görə belə olmalıdır? Bu Zaura nə verirdi ki, nə deyirdi ki bu Zaura? Zaur bu İlham Mahmudovdur, Faiqdir, o birisi hakimdir. Bunlara nə qədər verdi ki, bu bəraiti bunlar bunu aldı. Məni məhkəmə başlayanda Ağır Cinayətlər Məhkəməsi, İlham Mahmudov məndən xahiş elədi, məni otağına çağırdırdı. Dedi ki, Hacı xanım, səndən bir dənə bunu xahiş eləyirəm ki, siz çəkiliş eləməyin. Mən siz hansı işlə razılaşsınız, mən həmin işdən sizlə razı qalacağım. Hansı maddəni istəsiniz, o maddəni də bunlara verəcəm. Mən özüm də bilirəm ki, bunlar çox şərəfsiz, vicdansız bir adamdırlar. Mən cənab prezidentə deyirəm ki, möhtərəm prezident, siz mənim səsimə səs verin. Ağırların cinayətlərin sədri, baş sədir. Mənim bu balamın qan pulundan nə qədər pul aldı ki, nə qədər pul aldı? Bu Zaura hakimə də əmr elədi, İlham Mahmudova da əmr elədi ki, gəl bu uşağa bəraət ver, çıx. Yaxşı, buna bəraət verdi, çıxdı. Atdı bir dənə evinin qulluqçusuna, heç o adamın orada barmağı da olmayıb. Heç o adamın sirri də olmayıb. Zaur Yusubov elə şahidlər ora gətirdi. Zaur Yusubovun ekspertdən bütün mənim kağızlarım var. Hamısı var, hamısı orada çıxıb. Var, necə olur ki, onda mənim oğlum robot imiş belə, ya da kukla imiş. 2-3 bıçaq var yerdə, bıçaqları da mənim bu əlim Eynur məlim, müstəntiq Eynur məlimə verim, Nazim İmanov da bilir. Hadisə olan gecəsi, onda mənim oğlum robot imiş, belə imiş. Bu boyunlarına atdıqları bu pəhlə, evin qulluqçısı, onda bu brüsli imiş. Hamısının qarnına belə-belə, həştat bıçağı bir dənə adam. Mənim oğlum özdə idman akademiyasını qutarıb sərbəst güləş fakültəsin. Necə olur, mənim oğlum da özünə görə elə belə oğul olmayıb. Yəni, bir dənə bu bıçağı bu qatillərə qıra bilmədi. Mənim oğlumun maşında, onda sizdən tələb edirəm. Ey mənim gözəl xanımım, Mehriban xanım, mən sizdən tələb edirəm. Bu maşının içində 5 dənə qatil olub. Hanı bu qatili ortalığa çağardın? Yaxşı, İlham Mahmudov Zaura bəraət verdi, çağırdı. Ancaq bu maşındakı qatillər necə olub? Bəs mənim balama sol tərəfdən bıçaq başlanıb vurulub. Atasını da tutmadılar, atasının qucağına düşüb. Atası, oğlu Zamin, nəvəsi Vüqar. Hətta bu evin bu qulluqçusuna indi bunun boynuna atırlar. Külli miqdarda veriblər.
bu qulluqçunun boynuna atırlar. Bəs mənim balama 5 nəfərdən biri tutuldu cəmi. Bu necə ola bilər? Məni qəbul eləyin, mənim oğlum 5 qatili ola ola, ondan biri qaldı. Hətta ona da 20 illik hökmündən 2 ilin sildirdi. Ola bilməz, bu dəhşətdir. Ey mənim cənab prezidentim İlham Əliyev, sizdən ana kimi mən fəryad istəyirəm. Mən bunu axıra kimi gedəcəm. Necə oldu ki, Nazım İmanov, Şəhər Prokurorluğu, Eynur müəllim, mənim özdə, Kamran Əliyev, Respublika Prokurorluğu, siz də eşidin məni. Vilayət müəllim, siz də eşidin məni. Sizə deyirəm, sizə səslənirəm. Siz də bu işdən xəbər bilin. Necə olur 5 qatilin axılçısı ən baş qatil şeydir. Ona da dünən bəraət verilib çağırılıb. Mənim oğlumun işinə baş prokurorluq peçat vurmalı idi, ancaq şəhər prokurorluğu vuruldu. Şəhər prokurorluğu ona görə vurdu ki, özləri külli miqdarda pul alıb yedilər. Bəli, Zahar məhkəmədən başlayandan, Zahar Yusubov, məhkəmə başlayandan Kamran Əliyev, şəxsən mən sizə müraciət edirəm. O dəfələrlə məni hədələdi, nələr oldu. Mənim oğlumun ölüm işi məhkəməsin oyuncağa döndərdilər. Mən belə qərar tutmuşam ki, özümdə bəraətlə çıxan türmədə biri 8 ay yatır. Biri 8 aydan sonra bəraət ola bilər. Ancaq 3 ilə yaxındır. Zahar türmədə yatır. Zahar necə olur indi bəraətlə çağırdır hakim? Yaxşı, İlham baxım görüm, İlham Mahmudov. Sən Zahuru çağartdın, onda o birisi qatilləri də tap gətir mənə. Və o birisi qatilləri niyə tapıb gətirmirsən? Maşında 5 qatil ola ola, bir ailənin 500-ü ola ola. Sən bu qatillərin heç birini tapıb gətirmirsən? Səndən xahiş edirəm, cənab prezident. Ey mənim gözəl xanıma, Mervan xanım. Dəfələrlə ana kimi sizdən mən fəryad istəmişəm. Məni bu resolar Allahdır. Mənə yalvardılar 3 hakim, əsasən İlham Mahmudov, sədiliyin əli ilə. Demək, onlar öz rüsvayçılığına görə qoymadılar məni çəkiliş eləməyə. Ona görə ki, bilir çəklişdə bütün İlham Əliyevdən belə baxır, xanımımız baxır, prokurorluq baxır, Daxil İşlər Nazirliyi baxır, hər yer baxır. Mən sizdən ana kimi xahiş edirəm. Mən hamıya müraciət edirəm. Evladları qatillər əlində ölən analar, mənim səsimə səs verin. Yalvarır amamızdan sizdən. Çünki 80 bıçağı bir adam vura bilməz. Artıq dərəcədə cənab İlham Əliyev sizdən, prezidentim səndən, dəvələrlə sizə telegrama vururam. Ancaq mən bir cavab görmürəm. Dəvələrlə sizin qabulunuza yazılıram. Ancaq bir cavab görmürəm. Zakir Qaralovun qabuluna bir gün girdim. Səhər Zakir Qaralov qatillərin hamısını açdı, bıraxdı. Heç birində tutmadı. Rüstəm Yusubov, Zakir Qaralov, Kamran Əliyev. Siz şəxsən bu işlə özünüz maraqlanın. Görün, burada külli miqdarda pullar yeyilib. Mənim oğlumu vəhşicəsinə 80 bıçaq, 14 dənə ürəyinə, 27 dənə daxili orqanlarına, qalanında belə vurulub. Mən ana, oğlumu gözümlə görmüşəm. Həmin gecə mənə Ramilə zəng vurub. Ramilə mənə zəng vurub ki, Hac xanım, Yusubovlar ailəsi 5 nəfər. Zaur, qardaşı Zamin, Əli Yusubov. Sənin ballı qətilə yetiriblər maşının içində. Bəs hanı bu 5 nəfər? Hanı, Kamran Əliyev, mən sizdən istəyirəm. Orada bütün kameralar var. Zarın 2 dənə villası var. İkisi də kameralar. Hamısı baxır evinin ölümünə. Maşında necə ölünüb, yerə necə sürülüb. Sonra keçək kimə? Nazım İmanov. Kameraları sən Zakir Həsənovdan aldım. Mən bilirəm, o kameralar hamısı sizdədir. O disklər hamısı sizdədir. Siz ona görə üzə çağırmırsınız, Kamran Əliyev. Bu işlə siz Azərbaycanın baş prokurorusunuz. Günbəgün ölümlər çoxalır. Demək, hamısının puluna belə həll eləyirlər. Nə olub?
20 il prokuror, ağır cinayetlerde prokuror iş hüküm oxuya. Ondan 2 hafta sonra hakim götürür bu adamı beraat verir. Siz beni başa salın, bu necə ola bilər? Şahitlerin hamısını yox elədilər. Balamı evdə necə aparıb, əli, onu da yox elədilər. Əli məhkəmədə dindirilmədi, oğlu əməlli dindirilmədi, qatillərin çoxu dindirilmədi. Bir iki dənə şahid, mənim öz şahidim vardı 5 dənə. Heç onlar da dindirilmədi məhkəmədə. Hamısını ləğv elədilər. Hamısın. Ey mənim gözəl prezidentim, mən ancaq sizdən yapışmışam. Sizdən, sizi deyib durmuşam. Xahiş edirəm ana kimi. Mənim belə şahidlərim vardı, onların heç birini çağırmadılar. Ancaq kimi çağırdılar? Özlərinə münasib boş-boş git-git şahidlər çağırdılar. İndi də zara bəraət verib çağırdılar. Xahiş edirəm, mənim bu işimi araşdırın. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.